Əziz komanda, şirkətimizin bizə verdiyi aksiyadan istifadə edərək siz 30 min manata sahib ola bilərsiniz. Belə ki, keçən kataloqdan hər 15 manatlıq sifarişə görə qazandığınız kuponları mütləq 9 noyabra qədər aktiv edin. Aktiv etdiyiniz kuponları istifadə etdikdən sonra 17 noyabr saat 2-də böyük bir oyun baş tutacaq və o oyunda müxtəlif pul mükafatları olacaq. Siz həmçinin 30 min manatdan əlavə də digər pul aksiyalarında iştirak edə bilərsiniz və qazana bilərsiniz. Həmçinin 16-cı kataloqdan başlayaraq premium dəsti aksiyasına qoşularaq sən bu dəsti tam pulsuz əldə edə biləcəksən. Bunun üçün nə etmək lazımdır? 125 ballıq sifariş yerləşdirirsən və 8 kataloq ardıcıllıqla yerinə yetirdikdən sonra qarantili premium dəsti sənin olur. Bundan əlavə də Cəfərova Natavanın komandasında 125 ballıq sifariş yerləşdirən bütün VIP-çilər ütü aksiyasında, ütü lotereyasında iştirak edə biləcəklər. İndi isə 16-cı kataloqdan şirkətimizə qatılan yeni məsləhətçilərə sözüm var. Məhz ilk addımı yerinə yetirərək siz bu gördüyünüz çeşidli parfümlardan birini tamamilə pulsuz qazanacaqsınız. Şirkətimizə qatılan hər bir yeni məsləhətçini təbrik etmək istəyirəm. İlk addımlarınızı yerinə yetirmisiniz və artıq növbəti kataloqda siz seçim etdiyiniz parfümü özünüz üçün hədiyyə edə biləcəksiniz. Və əlavə olaraq demək istəyirəm ki, əzizlərim, Faberlic şirkətində biznes qurmaq üçün çox gözəl bir münasib vaxtdır. Belə ki, siz bu kataloqdan ilk addımınızı atsaz, o zaman siz biznesin qapılarını açmış olacaqsınız. Hər kəsə uğurlar arzu edirəm. Növbəti görüşlərə dək.